Bonjour, mon cher. C'est ça, je pars en avion aujourd'hui. C'est le meilleur voyage de ma vie. J'ai beaucoup de souvenirs d'enfance. Vous comprenez probablement ce que cela signifie pour moi. Bien sûr, maintenant je dois partir. À bientôt. Salam. Aleyküm salam kızım. Şehir merkezine zahmet olmasın. Sen sana mani olmur kızım. Yok. Çok güzeldi. Bakı necə dəyişib? Heç tanımaq olmur. Yəqin çoxdandır Bakıda olmursan. 15 ildir xaricdə yaşayıram. Özüm Şuşalıyam. Hə? Nə yaxşı? Bəlkə hələ bir baş Şuşaya sürüm. Sür dayı, sür. Ne bile fikirdin sen herkese? Yaman darıkmışsan doğrusu. Çok. Lap çok darıkmışam. Biz sənə xan qızının adını qoyduq ki, onun kimi xeyirsevən, savadlı, istedadlı olasan. Bax gör, Aleksandr Düma Qafqaz Səfəri kitabında adaşın haqqında nələr yazıb? Bizə göstərilən qonaqpərvərlik gözlədiyimizdən də üstün idi. Səbirsizliklə gözlədiyimiz, hörmətlə qəbul olunduğumuz bu məclisdə İki xanım və gənc xanımın əri də iştirak edirdi. Cənab Düma, icazənizlə təqdim edim. Bədircahan bəyim. Qarabağın sonuncu xanı, Mehdiqulu xanın xanımı. Qızı Xurşudbanu, şairə, rəssamdır. Və onun həyat yoldaşı Xasay xan Usmiyev. Sizlə tanış olmaqdan şərəf duyuram. Misiyə, Bakıda olduğunuzu bilib, hökmən görüşmək istədik. Əsərlərinizlə tanışıq. Gələn dəfə, ulu babam Pənahəli xanın şəhərində, Qarabağın tacı Şuşada görüşərik. Yolumuz Türk dünyasının mədəniyyət paytaxtı Şuşayadır. Şuşa Azərbaycanın baş tacı, göz bəbəyidir. Musiqinin sözü vətənidir. Salam. Salam. Sizin səfəriniz artıq başlayıb? Bəli. Artıq doğma Şuşa yolundayam. Bu səfər mənim üçün çox xüsusidir. Həm də ona görə ki, Şuşa bu il 270 yaşını qeyd eləyir. Sizi gözəl başa düşürəm. Yəqin ki, Şuşa haqqında təəssüratlarınızı hər kəslə bölüşəcəksiniz. Əlbəttə, Şuşa başdan ayağa tarixin özüdür. Çəkdiyim fotolardan həm vətənimdə, həm də bir çox ölkələrdə sərgilər təşkil eləməyi düşünürəm. Dünyada hər kəs Şuşanı tanımalıdır. Əminəm ki, bu belə də olacaq.
Səbirsizliklə gözləyirik. Bu işdə sizə hər cür dəstək göstərməyə hazırıq. Çox sağ olun. Fransızca nə gözəl danışırsınız. Çox sağ olun. Mən onun mədəniyyətinə, ağlına, fransızca təmiz danışmağına heyran qalmışdım. Əminəm ki, ağıllı xanımlarla yarışmaq heç də asan olmaz. Görəsən, Mehdiqulu xanın qızı ilə rəqabətə davam gətirə bilərəm? Şahmatda da həyatdakı kimi fiqurların düzülüşü, təyinatı var. Qalib gəlmək üçün gedişləri öncədən görmək, rəqibdən bir addım irəlidə olmağı bacarmaq lazımdır. Çox gözəl müdafiə qurmusuz. Zatən, Qafqazın alınmaz qalası sayılan Şuşanı inşa etmiş Cavanşir əsilli Pənahəli xanın varisindən bunu gözləmək olardı. Monsieur, bilirsinizmi, dediyiniz alınmaz qalanın tikintisinə Molla Pənah Vaqif nəzarət eləyib. O da sizin kimi qələm əhli olub. Doğrudan? Bəli, bizim xalqı tanıdıqca əmin olacaqsınız. İgidlərin bir əlində xəncər, bir əlində qələm. Hünər sözlə gücün vəhdətindədir. Mən ha səni, nur ilahi sanmam, cəmalının şöləsinə dolanmam, atəşinə, hər bir mərdanə yanmam, bu xasiyyət mənə pərvanədən. Allahu Ekber, Allahu Ekber, Allahu Ekber, Allahu Ekber. Hazır olun, çəkirəm. Gel.
qədəm at. Xan qızına uduzmaq özü də bir şərəfdir. Xurşudbanın atavanın ata dümanı oyunda mat qoyması məşhur əhvalatdır. Qafqazı qarış-qarış gəzən bu adamın səyahət qeydləri Fransada nəşr olunandan sonra dünyada Qarabağın alınmaz qalası, ləyaqətli oğulları, əsil şərq xanımları haqqında doğru-dürüst təsəvvür yarandı. Bəli, var. Hətta bərpadan sonra burada hər şey müasirləşib. Buyurun, gözlərinizi görün. Salam oğlum, sən necəsən? Yaxşıyam, Şuşa necədir? Şuşa? Şuşa yaxşıdır, salamı var sənə. Kimin? Necə kimin? Dedim axı Şuşanın. Məyər şəhər adamı da danışa bilir? Əlbəttə danışır. Ana nə maraqlıdır, onda məndən də Şuşaya salam deyir. Baş üstə. Ana, Şuşa gözəldir? Çox. Özün gələndə görəcəksən. Doğrudan, söz verirsən ki, məni də Şuşaya qonaq aparacaqsan? Söz verirəm, amma Pənah, biz burada qonaq deyilik. Şuşa bizim evimizdir. Şuşa bizim doğma şəhərimizdir. Yenilməz qalamızdır. Natıvan xan, biz hazırıq. Başlaya bilərik. Yaxşı. Yaxşı oğlum, sağ ol. Sağ ol, sağ ol. Qonaqlar, əziz dostlar, sizi 270 yaşlı Şuşanın 270 anını əks etdirən foto sərgimdə salamlamaqdan qürur duyuram. Şuşa. Şuşa mənim evimdir, tariximdir, köklərimdir. Təqdim elədiyim sərgidə adi fotolar deyil.
orada bizim həyatımız, gözyaşlarımız, sevincimiz, arzularımız var. Qarabağ işğala məruz qalanda mənim cəmi 5 yaşım vardı. 30 illik ayrılıq, 30 illik həsrət yaşadıq. Amma nəhayət haqq ədalət öz yerini tapdı. Aslan kimi igidlər sal qayalarla Şuşaya qalxdılar. Düşməndən itirilmiş uşaqlığımızın, gəncliyimizin intiqamını aldılar. Bayrağımızı zirvələrə sancdılar. Xalqa böyük zəfər bağışladılar. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Natəvan xanım, sizi gözləyirik. Gəlirsiniz?